sorğusunu etmək istəyirsiniz, o zaman mütləq zəng vurun və bizim zənglərimizi, suallarımıza cavablandıracaq. Odur ki, elə mən vaxt itirmədən hal-hazırda, bax burada studiyamızda, müğənnimizi studiyamıza dəvət edəcəm və mən inanıram ki, o müğənnin səsini eşidəcəyik, səhər-səhər o səsin sehrinə düşəcəyik, sizli, bizli ovqatımızı gözəlləşdirəcəyik. Odur ki, elə vaxt itirmədən mən Samir Mehdioğlunu studiyamıza dəvət edim və onun ifasını eşidək, daha sonra bax burada söhbətimizi davam edəcəyik. Buyursun, gəlsin studiyamıza. Hoş gəlmişsiniz. Sən sumqayıt Gülüyümdə ucalsan Mənim gözəl sumqayıt Xəzərin sən qoynundasan Mənim gözəl sumqayıt Gülüyümdə ucalsan Mənim gözəl sumqayıt Sənin kimi şəhər var Yaşıl bağlar hər bir yalın Ucalıb neçə insanın Mənim gözəl sumqayıt Sənin kimi şəhər qalın Yaşıl bağlar hər bir yalın Ucalıb neçə insanın Mənim gözəl sumqayıt Mənim gözəl sumqayıt Sənə nəğmə quşuram mən Mənim gözəl sumqayıt Çiçəkli şəhərimsən Mənim ulu səhərimsən Sənə nəğmə quşuram mən Mənim gözəl sumqayıt Sənin kimi şəhər var Yaşıl bağlar hər bir yol Ucalıb neçə insanın Mənim gözəl sumqayıt Səni kimi şəhər qalın, yaşıl bağlar hər bir yalın Ucalıb neçə insanın, mənim gözəl sumqayıtın Mənim gözəl sumqayıtın Mənim gözəl sumqayıtın Mənim gözəl sumqayıtın Çox sağ olun. Çox sağ olun.